Salam. Kompüter təchizatının təkmilləşdirilməsi barəsində də söhbət edəcəyik biraz. Deməli bir kompüter təkmilləşdirərkən komponent uyğunluğu vacibdir. Proqram yenilənmə uyğunluğu cihaz uyğunluğu qədər də zəruridir. Nədir bu cümlənin açılımı? Bir kompüteri təkmilləşdirərkən komponent uyğunluğu vacibdir dedi. Yəni bir anakartda deyəlim ki biz hər hansı bir komponentin dəyişmək istəyirik. LAN kartın olsun, istər sabit disk sürücüsü olsun, istər optik sürücüsü olsun. Biz o komponenti dəyişdirmək istəyərkən, yeniləmək istəyərkən onun bu mövcud anakartımıza uyğun olmalıdır. Proqram yenilənməsi də uyğunluğu cihaz uyğunluğu qədər zəruridir. Yəni, tam ki bizim kompüterimizin üzərində anakarta lehimlənmiş formada LAN kartımız var. Biz istəyirik ki, daha sürətli LAN kart əldə edək və bu səbəblə xarici bir LAN kart əldə edirik və onu PCI portumuza yerləşdiririk. Qutunu bağlayırıq və kompüterimizi açırıq. Əməliyyat sistemi həmin LAN kart sürücüsünü tanımaya bilər. Bu səbəblə biz o kompüterə əməliyyat sisteminə bu LAN kart sürücünü tanıtmalıyıq. Bu tanıtmaq da həmin LAN kartın driverini, yəni proqramını kompüterimizə yazmaqla baş verir. Bu da kompüterimizə uyğun olmalıdır. Yəni bu cihaz qədər uyğunluq, proqram uyğunluğu qədər önəmlidir. Bir anakartı təkmilləşdirirsinizsə və ya dəyişdirirsinizsə, CPU, istilik bateriyası, yəni heatsink deyirlər buna və fan dəsti və RAM daxil olmaqla digər komponentləri dəyişdirməli ola biləcəyinizi də unutmayın. Yeni bir anakart da köhnə kompüter kasasına sığmalı və enerji təchizatı onu dəstəkləməlidir. Deyəlim ki, biz deyir anakartımızı təkmilləşdiririk və ya dəyişdiririk. Bu səbəblə də yeni bir anakartı alarkən mövcud anakartımızın üzərində olan CPU-du, istilik bateriyası da heatsink-di, fan dəstidir, RAM daxil olmaqla ona uyğun olmalı və ya da istəyirsinizsə onu da dəyişdirə bilərsiniz. Amma yeni bir anakart alarsan case qutusuna uyğunluğunu da nəzərə almalısınız. Eyni zamanda həmçinin power supply-ımızın yeni anakarta uyğun olmadığına da qərar verməlisiniz. Anakartı təkmilləşdirərkən CPU, soyuducu və fan dəsti yenidən istifadə ediləcəksə, onları yeni anakarta quraşdırın. Bu əşyalar iş xaricində olduqları zaman onlarla işləmək çox asandır. İş xaricində deyərkən, yəni qutu xaricində olarkən. Antistatik döşək üzərində işləyin və CPU-ya zərər verməmək üçün antistatik əlcəklərdən və antistatik bilək qaşı taxın. Bu haqda da elə ən birinci dərslərdə danışmışdıq. Termal qarışığı CPU və heatsink-dən təmizləyirsiniz. CPU ilə heatsink arasındakı termal birləşməni yenidən tətbiq etməyi də unutmayın. Yəni CPU-nun üzərinə biz ya xatırlayırsınız da termal macun sürtürdük. Nəyə görə? Bu bizdə həmin CPU-da olan istiliyi daha sürətli özünə çəkməyə, heatsink-ə yardımcı olur. Deməli, ilk öncə biz anakartımıza həmin CPU-nu yerləşdirəndən sonra CPU üzərindəki həmin termal macunu, köhnə termal macunu təmizləyirik və daha sonra ora yeni bir termal macunu yayırıq və həmin metal hissəni CPU-muzun üzərinə qoyuruq və istifadə eləməyə başlayırıq. Anakartı təkmilləşdirilməsi üçün addımlar. Yenilənməyə başlamazdan əvvəl hər şeyin harada və necə bağlı olduğunu bildiyinizdən əmin olun. Kompüterin əvvəlcə necə qurulduğunu qeyd etmək üçün həmişə yanınızda bir jurnalda qeydlər eləyin. Sürətli bir yol, yəni daha sürətli olanı isə komponentlərin anakarta necə qoşulduğunu kimi vacib əşyaların şəkillərini çəkmək üçün bir cib telefonundan istifadə edin. Yəni bağlantıların necə qoşulduğunu anakart üzərində, köhnə anakart üzərində bir fotoaparatla və yaxud da cib telefonla şəklini çəkirsiniz və bu şəkillər, bu çəkdiyimiz şəkillər yenidən montaj zamanı, təzə anakartın montajı zamanı çox faydalı olacaqdır bizə. Anakartın yenilənməsindəki addımlar 1. Power supply, korpus fanları, korpus ledləri və korpus düymələrinin köhnə anakarta necə qoşulduğunu qeyd edin. Biz panel kabelləri haqqında danışmışdıq, hatırlayırsınızsa. Və bunların anakarta necə bağlandığının şəklini çəkirik. Addım 2. Kabelləri köhnə anakartdan ayırırıq artıq. Addım 3. Genişləndirmə kartlarını qutudan ayırın. Hər genişləndirmə kartını çıxarın
Ve bütün kartları antistatik torbalara ve ya antistatik bir döşemeye koyun. Adım 4. Köhnə anakartın qutuya necə sabitləndiyinə diqqətlicə baxın. Bəzi montaj vidaları, yəni şurupları dəstək təmin edir və bəziləri anakart ilə qutuda arasında önəmli bir torpaqlama bağlantısı təmin edir. İzolyator ola biləcəyi üçün xüsusi metal olmayan vidalara, yəni şuruplara, yəni metal olmayan şuruplara ayrıca bir diqqət eləmək lazımdır. İzolyasiya vintlərinin və dayaqlarının elektrik enerjisi ötürən metal avadanlıqla əvəz edilməsi elektrik hissələrinə zərər verir. Və bu çox önəmlidir. Addım 5. Köhnə anakartı artıq qutudan çıxardıq. Çünki bütün kabelləri ayırdıq artıq, şurupları da açdıq və köhnə anakartı qutudan çıxartdıq. Addım 6. Yeni anakartı araşdırın və güc, SATA, fan, USB, səs, ön panel konnektoru və digər bütün konnektorların yerini müəyyənləşdirin. Elə hazır anakart üzərindəki və yaxud da onun yanında olan bələdçi kitabından bunları dəqiqləşdirə bilərsiniz. Addım 7. Kompüter qutusunun arxasında yerləşən IO, yəni input-output hissəsini nəzərdən keçirin. Köhnə IO, yəni input-output hissəsi shield deyirlər də, biz dəmir bir parçacıq idi, shield deyirlər ona. Yeni anakartla birlikdə gələn input-output hissəsi ilə əvəz edin. Addım 8. Anakartı qutuya yerləşdirin və möhkəmləndirin. Qutu və anakart istehsalçısının istifadəçi təlimatlarını baxdığınızdan əmin olun. Müvafiq vida növlərindən istifadə edin. Yivli vintlərin düzgün uzunluqda olduğundan əmin olun. Yəni, şurupların ölçüsünün doğru uzunluqda olduğundan əmin olmaq lazımdır. Vintlərin sapı düzgündürsə, asanlıqla otururlar. Bir vidanı sıxdırmaq üçün məcbur etsəniz, yivli çuxura zərər verə bilərsiniz və anakartı etibarlı şəkildə saxlaya bilməz. Yanlış vida istifadə etmək, yəni yanlış şurup istifadə etmək qısa dövrələrə səbəb ola bilər ki, bu da anakartı zədələyə bilər. Addım 9. Power supply, korpus fanları, korpus işıqları, ön panel və digər tələb olunan kabelləri qoşuruq. ATX güc konnektorları eyni ölçüdə deyilsə, bəzilərində digərlərindən daha çox pin ola bilər. Bir adaptır istifadə etməlisiniz. Bu zaman mütləq anakart sənədlərinə baxmaq lazımdır. Addım 10. Yeni anakart yerində olduqdan və kabellə bağlandıqdan sonra genişləndirmə kartlarını quraşdırın və bağlayın. Artıq işinizi yoxlamaq vaxtı gəldi. Boş hissələrin və ya əlaqəsiz kabellərin olmadığından əmin oluruq. Klaviatura, sıçanın monitoru və elektrik enerjisini qoşuruq. Bir problem aşkar edilərsə, dərhal enerji təchizatını bağlayırıq və ekranda hər hansı bir xəta və kompüterdə hər hansı bir səs siqnalı gəldikdə dərhal kompüterimizi söndürürük. CPU upgrade, yəni CPU-nu dəyişdirmək, yeniləmək. Kompüterin gücünü artırmağın bir yolu da işləmə sürətini artırmaqdır. Bunu prosesor təkmilləşdirərək edə bilərsiniz. CPU aşağıdakı tələblərə cavab verməlidir. 1. Yeni CPU mövcud CPU yuvasına sığmalıdır. Yəni, mövcud bu yuvasına soket deyirdik də, bunu xatırlayırsınız da bu. Mövcud yeni CPU, aldığımız bu yeni CPU bizim mövcud olan köhnə CPU yuvasına sığmalıdır. Yeni CPU anakart chipsetinə uyğun olmalıdır. Yeni CPU mövcud anakart və enerji təchizatı ilə işləməli və bunlara diqqət eləmək lazımdır CPU upgrade eləyərkən, yəni yeniləyərkən. Yeni CPU fərqli bir heatsink və fan dəsti tələb edə bilər. Montaj fiziki olaraq CPU-ya uyğun olmalıdır və CPU yuvası ilə uyğun olmalıdır. Daha sürətli CPU-nun istisini çıxarmaq üçün də qutu içərisində kifayət qədər imkanlar olmalıdır. CPU soyuducu və fan ilə bağlı hər hansı bir problem olub-olmadığını müəyyən etmək üçün BIOS-a istilik parametrlərinə baxmaq lazımdır. BIOS-a da biz necə daxil olurduq? Bir çox kompüterlərdə anakartlardan növünə asılı olaraq dəyişir. F2 və Del düymələrin kompüteri restart edib açılarkən F2 və Del düymələrini basaraq biz BIOS ekranına, BIOS proqramına daxil oluruq. Və biz orada CPU temperaturuna rahat bir şəkildə, CPU ayarlarına rahat bir şəkildə baxa bilərik. Bunu proqramlar vasitəsilə asanlıqla öyrənə bilərsiniz. Çipin düzgün temperatur aralığında işlədiyini müəyyən etmək üçün anakarta və ya CPU istifadəçi sənədlərinə baxmaq lazımdır.
Kompüterin soyulmasına yardımcı olmaq, qutuya əlavə fanlar yerləşdirmək üçün aşağıdakı addımları yerinə yetirir. Aşama 1, yəni birinci addım. Hər fanı hava çəkmək və ya çölə üfləmək üçün doğru tərəfə baxacaq şəkildə nizamlayın. Yəni, yerləşdirəcəyimiz fan hava çəkmək və çölə hava üfləmək üçün, isti havanı çölə üfləmək üçün doğru yerləşdirildiyinə əmin olmaq lazımdır. Çünki doğru yerləşdirilmədiyində nə baş verəcək? Hava axını qutu içərisində, keys içərisində baş verməyəcək normal. Bu zaman istilik olacaq qutu içərisində və cihazlar tez bir zamanda sıradan çıxacaq və yaxud da doğru çalışmayacaqdır. Addım 2. Hər fanı qutudan əvvəlcədən hazırlanmış dəliklərdən istifadə edərək quraşdırın. Havanı bir-birinə zid yönlərdə burasına çox diqqətli edin, diqqət yetirin. Havanı bir-birinə zid yönlərdə hərəkət etdirirlərsə, iki fanı bir-birinə yaxın yerləşdirməyin. Yəni, bir fan havanı üfürür, bir fan havanı bir-birinə zid şəkildə itələyirsə, havanı itələyirsə, bu zaman zid şəkildə, yəni havanı bir-birinə zid şəkildə hərəkət etdirirlərsə, o fanları bir-birinə uzaq yerləşdirmək lazımdır. Addım 3. Korpus fanı növündən asılı olaraq fanı enerji mənbəyinə və anakarta qoşuruq. Storage device upgrade, yəni sabit disk sürücülərimizi, yaddaş sürücülərimizi yeniləmə. Daha sürətli və daha çox yaddaş sahəsi əldə etmək üçün yeni bir kompüter almaq əvəzinə başqa bir sabit disk əlavə etmək daha məntiqli olacaqdır. Şəkildə görürsünüz, sabit disk sürücümüzü kompüterə bağlayarkən şəkil yerləşdirilib. Əlavə bir yaddaş quraşdırmaq üçün aşağıdakılar səbəb ola bilər. Yaddaş yerini artırmaq üçün, yəni bizə səbəb nə ola bilər ki, yaddaşımıza, kompüterin yaddaşını artıraq. 1. Yaddaş yerini artırmaq üçün. 2. Sabit disk sürətini artırmaq üçün. 3. İkinci bir əməliyyat sistemi qurmaq üçün. 4. Orijinal sabit disk ehtiyat nüsxəsini çıxartmaq üçün. Yəni, oradakı mövzu sabit disk sürücümüzdə olan məlumatların backup-ını, yəni ehtiyat nüsxətini saxlamaq üçün. Kompüter üçün uyğun sabit disk seçildikdən sonra, diqqət edin, uyğun sabit disk seçildikdən sonra quraşdırmaq üçün ümumi qaydalara əməl edirik. Addım 1. Sərt diski boş bir boşluğa qoyuruq və bağlamaq üçün vintləri sıxırıq. Bu barədə biz əvvəlki dərslərdə bu haqda video paylaşmışıq və o video ətrafında kompüterin yığılmasını, montajını qeyd eləmişik və orada da baxa bilərsiniz sərt diskin qoşulmasını. Düzgün kabeldən istifadə edərək sürücünü anakarta qoşuruq. Addım 3. Güc kabelini sürücüyə qoşuruq. Periferal cihazların yenilənməsi, upgrade olunması. Periferik cihazların vaxtaşırı yenilənməsi lazımdır. Məsələn, bir cihaz işləməyini dayandırırsa və ya performansı və məhsuldarlığı yaxşılaşdırmaq istəyirsinizsə, yenilənmə lazım ola bilər. Klaviatura və sıçanı dəyişdirmək üçün bir neçə səbəb ola bilər. Şəkildə göstərildiyi kimi, ergonomik bir dizayn olan bir klaviatura və sıçan istifadə etmək istəyə bilərsiniz. Ergonomik cihazların istifadəsi daha rahatdır, yəni əl rahatlığı, əl biləklərimizi yormur. Köhnə klaviatura və sıçan xarab ola bilər və bu səbəblə də biz yeni bir klaviatura, mouse kompüterimizə qoşmağı vacib bilə bilərik. Kompüterin əlavə bir USB bağlantısı yoxdursa, bir USB adaptor kartı quraşdırmalı və şəkildə göstərilən kimi bir USB hub satın ala bilərik. Bu nə deməkdir? Tutalım ki, bizim kompüterdə yetərincə USB portumuz yoxdur. Və yaxud da notebookda, istər personal kompüterdə olsun, fərq etməz. Tutalım ki, bizdə 2 dənə USB portumuz var, ancaq biz periferik cihazlardan çox istifadə edirik. Bu zaman bizə təbii ki, USB portlar yetməyəcək. Bu səbəblə də biz USB hub satın ala bilər. Şəkildə gördüyünüz USB hub bir USB hub-ı notebookumuza və yaxud da kompüterimizin USB portlarının birinə qoşuruq və əlavə 4 yeni USB port əldə etmiş oluruq və digər periferik cihazlarımızı da həmin portlara qoşa bilərik. Power supply upgrade. Power supply-ı yeniləmək. Kompüter donanımınızı yeniləmək çox güman ki, enerji ehtiyaclarını da dəyişdirəcəkdir. Yəni, nə deməkdir bu? Əgər biz yeni bir anakart alırıqsa, bu yeni bir əlavə komponentlər deməkdir.
Əlavə komponentlər də nə deməkdir? Əlavə güc deməkdir. Bu da mövcud bizim power supply-ın həmin gücü yetməyə bilər də. Yəni yetməyə bilər. Bu səbəblə də biz power supply-ımızı daha güclü bir power supply ilə əvəz edə bilərik. Əgər belədirsə, power supply yeniləməyiniz lazım ola bilər. İnternetdə enerji təchizatı yeniləməyiniz lazım olub-olmadığını müəyyənləşdirməyə kömək edən kalkulyatorlar tapa bilərsiniz. Yəni biz Google-da power supply voltaj kalkulyatoru yazırıq, voltage kalkulyatoru yazırıq. Həmin kalkulyator çıxır və biz anakartımıza hansı komponentləri yerləşdirəcəyiksə, onların siyahısını, onların gücünü qeyd edirik. O həmin kalkulyatorun nəticəsində əldə edilən voltaj, yəni gücü nə qədərsə ona uyğun bir power supply və plusa 25% daha çox gücündə olan bir power supply alırıq. Və nəhayət NAS. NAS nədir? Şəkildə göstərilən kimi Network Attached Storage NAS, yəni cihazları müştərilərə fayl səviyyəsində məlumat saxlamağı təmin etmək üçün bir şəbəkəyə qoşulmuş serverlərdir. Bəzən cihaz web hosting və bir çox digər xidmətlər kimi əlavə funksiyalar təklif edə bilər. NAS 1 gigabit şəbəkə interfeys kartı istifadə edərək yüksək sürətli şəbəkə təklif edə bilər. Bu interfeys çox yüksək sürətlə şəbəkəyə bir çox eyni vaxtda qoşulma imkanı verir. Bəzi NAS cihazlarında daha çox əlaqəyə imkan vermək üçün birdən çox gigabit linklər də mövcud olur. Deməli NAS nədir? NAS bir cihazdır və görürsüz şəkildə üzərində storage-lər, yəni hard disklərimizi qoşmaq üçün yerlər mövcuddur. Və 1, 2, 3, 4. Bu 4 dənə storage ola bilər. Tutalım ki, hərəsinə bir 2 TB-dan bir hard disk yerləşdirsə, toplam 8 TB bizim yaddaşımız olur. Biz bu cihazı, NAS cihazını şəbəkə fayl server kimi də istifadə edə bilərik həmçinin. Və biz bunun çox güclü 1 gigabit sürətinə malik şəbəkə interfeys kartları da olur və biz onu şəbəkəyə bağlamaqla öz fayllarımızı, kompüterimizdə olan faylları burada yerləşdirə bilərik və yaxud da orada fayl alış-verişi edə bilərik. NAS-lar barəsində də hələlik bu qədər və salam, təşəkkürlər.